Bir neçə gün öncə erməni sosial şəbəkə istifadəçiləri Ermənistan baş naziri Nikol Paşinyanın Azərbaycanda noyabrın 11-22-sində keçiriləcək COP29 konfransına dəvət edildiyi haqda məlumat yaymışdı. Axaraz xəbər verir ki, bugün erməni mediası Paşinyanın mümkün səfəri haqda informasiya tirajlayıb və azərbaycanlı fəala istinad edib. Sorğumuza cavab olaraq Azərbaycan Xarici İşlər Nazirliyindən bildirilib ki, onlarda bu haqda heç bir məlumat yoxdur. Yayılan iddianı Ermənistan baş nazirinin sözçüsü Nazeli Baqdasaryan da təkzib edib. Paşinyanın iş proqramında belə bir səfər nəzərdə tutulmayıb deyə o bildirib.